المهدي قادم قادم ناصر Müminler bilsinler, can veren insan, can veren insan, can veren de onun yanında usullü insanlar olmamalıdır. Çünkü cem olurlar bir derste, vida merasimi alameti olarak otağın 99% hamısı usulludur. Düzdür, səhvdir bu. Karşı ediyorum hemen o insanlardan, boy canım tapşırsın. Sonra onlar daxil olsunlar hemen otağa. Hemen otağda Kur'an okuyan, hiç Kur'an okuyan olmasın. Kusursuz insan orada olsun ve dua eylesin Rabbil alemine ki bunun nez'i ruh meqamı asan olsun. Allah Teala bir növ rəhm eylesin. Çetin meqamlardandır ki ahiret alemine insan ki qədəm koyacak ruhun bedeninden çıxma məqamıdır. Həmən o məqamda ya mələkələr orada olmalıdır, ya da ki qeyri mələkələr. Yəni hətta bəzi dualar var, duanın adı ədilə. Ədilə duası. Ədilə duası nə üçündür? Ədilə duası müəyyən mübarək Quran ayələri oxunula, ədilə də duası oxunmalıdır beytin başının üstündə can verənin. Şeytan insan dünyaya gelir, ağlı kesen müddetten ta ölene kadar, ruh bedenden çıkana kadar el çekir. İnsan ölüm ayarında özünü itirir, çaştırır. Tanıdığın tanımır. Tanıdığın tanımır. Hemen o məqamda şeytan için büyük bir fırsat yaranır. Vədələr verir. Necə məsələn adicə insanın kamil surətdə ağlı başında olanda müəyyən bir səhv işi görür, sonra deyir şeytan işi. Belə içimdən belə bir səs gəldi ki, belə eləsin yaxşı olacaq. Mən də elədim, pis oldu. Vədələr də verilir. Yəni ki, sən elə bilirsən, düz iş görürsən, amma həqiqətdə səhv. O məqamda da gəlir vədələr verməyə. Məsələn, nə istəyirsən? O məqamda insan nə istəyəcək? Rahatçılıq. Əgər orada Quran oxunmursa, əgər orada məsələn Allahın adı zikr olunmursa, əgər orada 30 ildir, 40 ildir, 60 ildir qusul almayan insan varsa, yəqinən orada mələkdən başqa nə vücud deyirsə, orada olacaq. Həmən o ədilə duası oxunulanda bir növ şeytan o vəsvəsəni edə bilmir.